Rusiya Federasiyasında epidemioloji vəziyyət gərgin olaraq qalır. Belə ki, Rusiya Federasiyasında həm COVID-19-a yoluxanların, həm də COVID-19-dan vəfat edənlərin sayında antirekordlar qeydə alınmaqdadır. İndi isə çıxışımızı statistik məlumatlarla davam etdirək. Rusiya Federasiyasının Nazirlər Kabineti yanında yaradılmış operativ qərargahın verdiyi məlumata əsasən son 24 saat ərzində ölkədə 24.318 nəfər COVID-19-a yoluxub və qeyd edim ki, bu rəqəm epidemiyanın başlamasından bu günə qədər qeydə alınan maksimum göstəricidir. Və nəzərinizə çatdırım ki, bununla da Rusiya Federasiyasında COVID-19-a yoluxanların sayı artıq 2 milyonu keçib və ümumi rəqəm isə 2.039.926 nəfərə yüksəlib. Operativ qərargahın digər məlumatında isə qeyd olunur ki, son 24 saat ərzində ölkədə 461 nəfər bu virustan vəfat edib və ümumi ölənlərin sayı isə artıq 35 mindən çoxdur. Sağlamlar barədə də məlumat vermək istərdim. Qeyd edim ki, son sutka ərzində ölkədə 24.758 nəfər bu virustan sağalıb. Ümumilikdə isə sağlamların sayı 1.551 mindən yuxarıdır. Bu arada Rusiyanın Səhiyyə Nazirliyindən də məlumat var və məlumatda qeyd olunur ki, COVID-19-a yoluxan və xəstəxanalara yerləşdirilən Rusiyalıların 10%-nin vəziyyəti ağırdır. Və qeyd edim ki, Rusiya Federasiyasının prezidenti Vladimir Putin ölkədə olan epidemioloji durumla əlaqədar artıq müşavirə də keçirdi və ölkə prezidenti qeyd etdi ki, əgər açıq şəkildə desək, Rusiya Federasiyasında epidemioloji durum gərgindir və ağırdır və ölkə prezidenti həmçinin qeyd etdi ki, Rusiyanın bir çox regionlarında isə vəziyyət daha ağır olaraq qalır və Vladimir Putin qeyd etdi ki, hər bir regionda qubernatorlara yüksək səlahiyyətlər verilib ki, COVID-19-la mübarizə aparılsın və hər bir qubernator alınmış qərara və vaxtında alınmayan qərara görə məsuliyyət daşıyır. Və onu da nəzərinizə çatdırmaq istərdim ki, Rusiya Federasiyasında COVID-19-la əlaqədar verilən testlərin cavabı 48 saatdan sonra gəlir və ölkə prezidenti onu da nəzərə çatdırdı ki, bu müddət həddən artıq çoxdur və testlərin alınma cavabı 24 saata qədər indirilməlidir. Bundan başqa qeyd edim ki, Rusiya Federasiyasında ən gərgin vəziyyətlərdən biri əlbəttə ki, paytaxt Moskvadadır və gün ərzində paytaxt Moskvada isə 6000-dən çox insan COVID-19-a yoluxur və onların mindən çoxu xəstəxanalara yerləşdirilir. Rusiya Səhiyyə Nazirliyindən həmçinin qeyd ediblər ki, COVID-19-la əlaqədar xəstəxanalarda ayrılmış yerlərin artıq 80%-dən çoxu xəstələrlə dolub və bunun üçün əlavə tədbirlər və əlavə yerlər də görülür. Və onu da nəzərə çatdırmaq istərdim ki, ölkədə COVID-19-la əlaqədar olan məhdudiyyətlərin sayı artırılır və nəzərinizə çatdırım ki, Rusiya Federasiyasında artıq bütün ali təhsil müəssisələrinin tələbələri onlayn formatda təhsillərini davam etdirirlər. Bu sahədə olan məlumatlarımız bu qədər. Realda qalın, ən son məlumatları bizdən alın.